Salam. Əhalinin çox sayılı müraciətinə əsasən sorğu keçirdik. Görəsən, dövlət xəstəxanasında pulsuz xidmətdən istifadə mümkündür, yoxsa yox? Dövlət xəstəxanalarından pulsuz xidmətlərdən istifadə edə bilirsinizmi? Xeyr, bilə bilmirəm. Yəni, müraciət eləmişsiniz də? Bəli, dəfələrlə. Hara gedirsə pul alırlar. Pulsuz dərmanlardan, pulsuz ləvazimatlardan, aparatlardan? Xeyr. Heç birini? Allahın belə onkologiyasında da orada da adamlar rüşvət istəyir, pul istəyirlər. Mənim uşağım kritik vəziyyətdədir. Komiya düşürməyim uşağım, ağırlaşır. Hər gün doktorlarda mən nə qədər pensiya alıram ki, mən pulumu tökürəm həkimlərə. Mən nə qədər pul alıram ki, mən onun bütün müalicələri, bütün həkimlərə aparıram. Mən uşağımın sağlamlığını tələb edirəm. Bütün həkimlərdə olmuşam. Axırıncı səfər Bayıl xəstəxanada, 5 nömrəli xəstəxanada olmuşam. Məndən 1200 manat laqaroskopik əməliyyata pul istəyiblər. Fərhad doktor. Bir də mənə oranın şöbə müdürü Gülya xanım deyirlər. Gülya xanım dedi ki, mən bu pulu özüm üçün istəmirəm, bu pul Xəcə xanıma çatacaqdır. Dövlət xəstəxanalarında pulsuz səhiyyədən istifadə edə bilmişsiniz? Yox, xeyr, eləmirəm. 70 euronun araşdırmamız ondandır ki, ancaq xüsusi yerlərə getmişik, pul ödəyərək malicalar almışıq. Öz anama, ya mənə, ya bazı uşaqlarımıza, kiməsə. Yəni, dövlət xəstəxanalarında qabaq kimi, qabaq Sovetin dövründə biraz var idi. İndi gedirsən, dediyinə al gətir, ofisini al gətir, dərmanını al gətir. Prezident qərar verib pulsuz xidmətə görə Səhiyyə Nazirliyində, poliklinikalarda. Yəni, bu deyilib. Deyilibsə, yerli xalq da bunu eşidirik hər gün. Yerində həll olunmursa, niyə görə hər gün bunu deyirlər ki, pulsuzdur, bu cəmaatda biraz qızıq oyanır. Əgər prezident qərar veribsə, yerinə yetirmək lazımdır. Qızıq oyanır, yəni vətəndaş bunu gedib onu görmür. Bu demək niyə lazımdır, niyə təkrar olunur? Ona görə mənə gəlir ki, o müvafiq orqanlar baxıb biraz utanmalıdırlar, çəkinməlidirlər ki, əgər bu deyilibsə, həyata keçirilməyəsə bu sözü demək. Hər gün təkrar edirlər ki, havaydı, pulsuzdu, gedib istifadə edə bilərsiniz. İstifadə yoxdur, mən də xahiş edirəm ki, belə şeyləri verməsinlər, ona görə uyğun gəlmir. Prezident xalq üçün çalışır, sözünü deyir. Yerinə yetirmək lazımdır. Sən gedib bunu boş-boş danırsan, amma gündəlik həyatda insanlar buna istifadə edə bilmir. Tam təsirini görürük. Mən əgər ona görə konkret demək istəyirəm ki, bu sözlü məsələlər yaxşıdır. Zamanı qızıqlandırmasınlar. Azərbaycan Respublikası Prezidenti, möhtərəm İlham Əliyev cənablarının sosial yönümlü dövlət proqramı əsasında bütün sahələrdə olduğu kimi səhiyyədə də böyük islahatlar aparılmışdır. Belə ki, 2011-ci il 22 dekabr 130 nömrəli əmrə əsasən dövlət müəssisələrində müalicənin aparılmağı tam pulsuzdur. Bizim müəssisə o həmin proqrama əsasən 138 adda ümumi dərmanlar, 70 adda psixotrop, narkotik və digər təsir edici dərmanlar alır. Sarğı materialları, tibbi sərf 100 adda, şua diaqnostikası üçün o lazım olan dərman, lazım olan preparatlar, vaksin və zərdablar, sonra dezinfeksiya edici məhlullar deməli alınır. Bizim xəstəxanada hemofiliya xəstələri üçün 7 adda faktorlar alınır. Hemodializ xəstələri üçün deməli dializatorlar və dərman preparatları çoxlu sayda deməli verilir xəstələrə. Dağınıq skleroz xəstələri üçün dövlət proqramı əsasında 34 adda dərman preparatları tam pulsuz xəstələrə çatdırılır. Ağır cərrahi əməliyyatlar, mədə xəstələrinə, qaraciyər, böyrək, döş qəfəsi, bütün demək olar ki, bu geniş əməliyyatlar bizim xəstəxanada aparılır. Verdiyiniz sual ümumiyyətlə çox maraqlı sualdır. Və verilən bəzi verilişlərdə belə deyək ki, xalqın maraqlarına uyğun olmayan suallar var. Amma bu sual doğrudan da bugünkü gündəmdə çox lazımlı bir sualdır və həmin suala cavab olaraq bildirirəm. Bəli, cənab prezident müvafiq göstərişlər verib. Əhaliyə pulsuz xidmətlərin göstərilməsi barədə. Lakin konkret olaraq Səhiyyə Nazirliyi bu işə nəzarəti düzgün etmir. Və belə deyək də, hansı banlisələrdə, xəstəxanalarda daha doğrusu belə deyək, hansı bir baş həkim
biraz insaflıdırsa buna müəyyən mənada riayət edir. Yəni konkret olaraq Səhiyyə Naziri buna nəzarəti düzgün aparmır. Bayaq da aparmaq istəmir. Konkret budur. Amma bir-bir ad saymanda məyilləcəyə mənası yoxdur. Məsələn, Zərbə Əliyevadın klinikada bir dənə gözə iğnəni 150 manata vururlar. Halbuki nə çək verirlər, nə heç bir şey vermirlər. Xeyr, xeyr. Yəni müraciət etmişsiniz? Yox, etmişik qardaş, deyilə puludur, yox, mümkün deyil. Aparatlardan, analizlərdən? Heç, hamı puludur. Ödə çox var. Bəli. Yəni operasiyalarda puludur da? Hamısı, operasiyalar, hamısı. Adi bala, laf o pulsuz dərmanlar, onlar da hələ pulla verirlər. Hansı ki, apteka hamısı pulla. Ödə çox da baxar. Hədd, valla hədd artıq baxar. 50 manatlıq dərman bəlkə də verilir 200 manatlıq. Çox haqsızdır, valla. Xəstəxanalar da dərman vermir, da? Yox, vermirlər, yox. Bir balaca olaq parmağını qanadın, deyir, gedə o gəl. Qardaş, tip içisi orada, da indi belə lor ilə deyək, dana yığılıb ölsən elə, pul çıxarsanızdan heç kəsə baxmır. Yanı köyə çıxı gedirlər. Dövlət xəstəxanalarında pulsuz xidmətdən hər hansına birinə istifadə edə bilmirsiniz? Yox, eləməmişik. Yəni, müraciət edəmsiniz? Yox, yox, hər yerdə pul alırlar. Dövlət xəstəxanalarından pulsuz xidmətlərdən yararlana bilmirsiniz? Yox, xeyr, mən görməmişim qardaşım. Yox, mən xeyir görməmişəm. Yəni getmişsiniz bütün hamısına? Yəni bu əlbəttə ki, respons özündə yəni pulsuz bir şey xidmət görməmişəm. Yəni özəl xidməti görsən ki, özəllərdə də var, amma ki, dövlət şeyində mən görməmişəm. Özəl təbii ki, şeydir, yəni pulludur. Bəli, bəli. Bəli, yəni ki, ola bilsin ki, kimlərsə, məsələn, belə deyə milli qəhrəmanlar üçün və şahid ailə, amma mən şəxsən mən görməmişəm. Sadə vətəndaşlar üçün? Yəni ki, mən özüm də, 35 yaşım var, özüm Qarabağlıyam, Zəngilan rayonu, amma ki, ona baxmayaraq, yəni mən açığın isim görmüşüm. Bizim poliklinika Nərimanov rayonu Gedəyəcədə 11 küçədə yerləşir və 60 mindən artıq əhaliyə xidmət göstərir. Əlavə 10 minlə yaxın bizdə məcburi köçkün cəmat yerləşir. Biz də çalışırıq yüksək səviyyədə onlara xidmət göstərməyə. Poliklinikada, bizim poliklinikada heç bir söz-söhbət ola bilməz. Bu dövlətdən malikləşdirilmiş bir idarədir, müəssisədir. Hər şey, hər müəyyənə, hər xidmət pulsuzdur. Bu pul söhbəti poliklinikada olmalı deyil. Burada görürsünüz necə olur. Burada bizim respublikada özəl klinikalar da var. Büdcədən maliyyələşdirilmiş klinikalardır. Heç kimin ixtiyarı yoxdur. Bura müraciət edən adamdan nə isə güdmək, nə isə istəmək. Hitoş da istəmək, güdmək günahdır. Bu dövlətin müəssisədir, bura gəlməlidir, burada xidmət almalıdır, pulsuz, heç nəsiz. Hansı həkimlərin xoşuna gəlmir, hansı deyirlər ki, maaş aşağıdır, tam hansısa bəhənə çıxardırlar ki, nə isə cəmatdan güdmək, o çox belə düzgün fikir deyil. Ona görə ki, sən gəlmirsən dövlətin müəssisəyə, burada xidmət göstərirsən, sən borcundur bunlara pulsuz, seçnəsiz xidmət eləməyə. Poliklinikalarda da belədir. Poliklinikada onlar deyirlər ki, bizə verilmir, bit verilmir, sarğı verilmir. Məcbur olursan ki, onlara köməkli eləyirsən. Ciddi bir olmasa da, 1 manat, 2 manat alırlar. Çünki deyir, mənə başəkim meclat vermir. Ona görə də biz də vətəndaş olaraq, onlar da bizim vətəndaşlarımızdır. Onlara köməkli eləyirik. Həmin vəziyyət eyni ilə orada da var. Sonda araşdırmaların nəticəsindən belə görsənir ki, pulsuz xidmətdən heç kim istifadə edə bilməyib.